Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən iftar mərasimi təşkil olunub. İftar mərasimində Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının müavinləri, idarə, müəssisə və təşkilat rəhbərləri, din xadimləri, ictimaiyyət nümayəndələri, az təminatlı ailələr iştirak edib. İftar mərasimi Qurani Kərimdən ayələrin və Ramazan duasının oxunması ilə başlayıb. Çıxış edən Sumqayıt Şəhər Cümə Məscidinin axundu Rauf Sərdarov bildirib ki, ölkəmizdə milli mənəvi dəyərlərin möhkəmləndirilməsinə dövlət səviyyəsində hər zaman diqqət yetirilir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin yürütdüyü siyasət nəticəsində ölkəmiz milli və dini tolerantlıq baxımından bütün dünyaya nümunədir. İftar mərasimində həmçinin müqəddəs Ramazan ayının əhəmiyyətindən danışılaraq, mərhəmət, şəfqət və bərabərlik rəmzi olan bu ayda xalqımıza əminamanlıq və duaların qəbul olunması arzulandı. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.